Azərbaycanda tibbi kadrların çatışmazlığı problemi yoxdur. Bunu Nazirlər Kabineti yanında operativ qərargahın ötən gün keçirilən mətbuat konferansında Səhiyyə Nazirliyinin aparat rəhbəri Nadir Zeynalov bildirib. Onun sözlərinə görə pandemiyadan koronavirus problemindən öncə həkim və tibb bacısı qıtlığı bəzi dar ixtisaslar istisna olmaqla mövcud olmayıb. Amma pandemiya dəfələrlə səslənilən bir məlumatı təkrarlayım, gözlənilməz haldır. Və heç bir ölkənin səhiyyə sistemi bu cür pandemiyalara hazır deyil. Və ona görə mövcud olan resursları səfərbər etmək, bəzilərini isə kənardan gətirmək ehtiyac var. Məsələn, dərmanları kənardan gətirmək olar, modul tipli xəstəxanaları tikmək olar, amma həkimləri hardansa gətirib ithal etmək qeyri-mümkündür. Çünki digər ölkələrdə də bu tibb işçilərinə ehtiyac var. Ona görə bütün ölkələr məcburdur kadr resurslarını, ehtiyatlarını öz, necə deyək, imkanlar çərçivəsində tənzimləsinlər. Sir deyil ki, hal-hazırda bizim koronavirusla mübarizə aparan həkimlərimizin heç də hamısı infeksionist deyillər, epidemiologlar deyillər, reanimatolog, anesteziologlar deyillər. Müxtəlif digər ixtisaslar üzrə olan mütəxəssislərimiz hal-hazırda COVID-lə vuruşur, COVID-li xəstələrin müalicəsi ilə məşğul olur və müvafiq olaraq qeyd etdiyim demək bir məlumatı da təkrarlayım. Tibb işçilərimiz böyük yük altında çalışırlar və müvafiq olaraq həmin bu yükü, o cümlədən kadr nöqteyi nəzərdən yükü azaltmaq tələb olunur və bununla bağlı, məsələn, qeyd olunmuş elanla bağlı, bəli, təcili yardım üçün, təcili yardım xidməti üçün də həkimlərin qəbulu elan edilib ki, bu nöqteyi nəzərdən indiki məqamda lazım olan işlərimizi optimallaşdırmaq mümkün olsun. Bir də ki, ötən gün keçirilən Nazirlər Kabineti yanında operativ qərargahın brifingində 5 iyul tarixinə kimi tətbiq edilən sərtləşdirilmiş karantin rejiminin daha 2 həftə artırılması nəzərdə tutulduğu da vurğulanıb.